Cedri, ne oynamağa? Ne oynamağa? Olar mən özüm çekeyim. Elbette olar. Bəs ikinci? İkincini özüm, birincini at, kutar ki ikincini verir. Şəkillərin adından vurur Sevil xanım. Bu hədiyyəni kim uddu? Bu oğlan yox. Emini cəza gözləyir dostlar. Etiraz eləmirsən? Yox. Qətiyyən. Pis cəza verməyəm. Uzatmıyım mən. Öz dilinlə razılaşmışdın. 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 Səs cəzanı.